üzerinden növbəti slayda keçdikdə və yaxud da ümumi baxış hissəsindən, yəni slide show hissəsindən görə bilərik ki, bizim slaydımızın biri digərinə necə keçid edəcək. Slaydlarımızın deməli transition bir slaydın birindən digərinə keçiddir. Animasiya hissəsini mən hələ saxlayıram. Bu hissədə bizim müəyyən işlərimiz olur. Və ümumi baxış rejimində, məsələn, mənim öz slaydımı təqdimat üçün nəzərdə tutduğum slayd həmin slaydın ümumi baxış rejimində, belə dedi, slayd show rejimində. Aşağıda gördüyünüz kimi qələm işarəsi var. Mən bu qələmi müxtəlif rəngli, məsələn, qələm işarəsini isə rəngini də dəyişmək mümkündür. Burada gördüyünüz kimi müxtəlif rənglərdə işarələr var və bu bizə nəyə lazımdır? Məsələn, biz ekran paylaşaraq nə isə izah ediriksə, onun üzərində öz qeydlərimizi belə edə bilirik asanlıqla. Və yaxud da ehtiyac olarsa burada nəyəsə yaza da bilərik. Deməli, qələm işarəsi ilə bərabər bizdə highlight var. Highlight isə, məsələn, təqdimat zamanı müəyyən bir hissənin qeyd olunması ilə bağlıdır. Və qələm funksiyasında daha bizim pozanımız var. Məsələn, izah etdikdən sonra müəyyən hissələrdə bizə lazım olmayan nələr varsa, hamısını pozaraq pozanı yenidən geri qaytara bilərik. Sonra keçdik təqdimat rejimindən ümumi rejiminə. Məsələn, əgər hansısa bir qeyd burada yaddaşda saxlamaq istəmirsə, biz ümumi belə deyək, təqdimat show-dan çıxa bilərik. Təqdimat show hissəsində, məsələn, slide show-da biz müəyyən funksiyaları həyata keçirə bilərik. Bunlar nədən ibarətdir? Slaydımızın hansı slide show-umuzun hansından başlanmasını istəyirik. Sonra tənzimləyə bilərik slide show rejimini. Ondan sonra hansı slaydları, məsələn, gizlətmiş slaydlar ola bilər ki, təqdimatda istəmirik görünsün. Və eyni zamanda slayd şounun vaxtını tənzimləyə bilərik burada və ekran yazısını da başlada bilərik. Ekran yazısını apardıqdan sonra səsli izə slayd şounun üzərinə düşmüş olacaq. Məsələn, recording pause. Və mən deməli, slayd şounu artıq vaxtını tənzimləyə bilərəm və mənim slaydım digərindən neçə dəqiqədən sonra keçəcəyini belə tənzimləyirəm. Report slide show-da isə mən əvvəldən yaxud da mən seçdiyim slide show-dan səsli şəkildə video izahlarımı hazırlaya bilərəm. Və bir də mən burada slide show rejimində nəyə diqqətinizə çatdırmaq istəyirəm. Məsələn, biz hər hansı bir video kontenti bura əlavə ediriksə, o video kontentin tutaq ki, məsələn, görünən hissəsində biz burada yüklənsin. Deməli, yəni ümumi təqdimat hissəsində biz bunu iki qaydada görə bilərik. Videonu açıram və video bu formadadır. Və mən istəyirəm ki, video belə kiçik şəkildə görünməsin. O zaman onun playback hissəsindən play full screen əmrini seçəcəm. Deməli, nə edəcəyik? Biz videonu bura daxil edəndən sonra, videonun üzərində bir dəfə sol düyməni sıxdıqdan sonra yuxarıda videonun görüntüsünün formatı və eyni zamanda playback əmri aktivləşir. Playback hissəsində mən play full screen əmrini seçəcəm və eyni zamanda videomun səsini buradan tənzimləyə bilərəm. Aşağı, orta, yuxarı və yaxud da elə video ola bilər ki, mən onu səssiz istəyirəm, göstərim, heç orada səs olmasın. İndi gəlin baxaq, mən play full screen etdim. Görək bu videonun digərindən fərqi nədən ibarət olacaq ümumi baxış rejimində. Müşahidə edə bildiyimi burada fərqi? Nədən ibarət oldu bu fərq? Əziz müəllimlər. Bir göstərmək istədiyim bir məqam var, kiçik bir hissədir. Amma həmin video resurs çox böyük, tutaq ki, bir saatlıqdır və mənə lazım olan vaxtı dərs prosesində tapmaya da bilərəm. O zaman mən montaj video funksiyasından istifadə etməklə həmin videonun hardan başlayıb, hardan bitəcəyi hissəni müəyyənləşdirirəm. Deməli, yaşıl mənim başlanğıc,
Kırmızı isə bitməlidir. Nə işarəsində sıxaraq həmin hissənin hansı olduğunu dəqiqləşdirirəm. Yəni görürəm ki, dəqiq mənim seçdiyimdir, mənə lazımdır. Okey əmrini sıxsam. Bu video slaytda. Yəni videonun özü bazadan dəyişmir. Ancaq bu slayt üçün hansısa dəyişir. Montaj edərək mənə lazım olan hissəni yenirəm. Slaytda saxlayıram. Bu hissəni istifadə etmişdinizmi? Bir sual verə bilərəm. Burada əgər videoda məsələn səs montaj etdikdən sonra baxın görürsünüzmü? Səs funksiyası burada nədir? Videonun özünün səsindən bağlıdır. Özünüz isə məsələn videonu burada səssiz edib bir başqa səs əlavə edə bilərsiniz. Elə bu slaydın üzərinə insert menyusuna audio on my PC və ya record audio edərək özünüz bura record audio hissəsindən səsinizi də yaza bilərsiniz. Və yaxud da səsiniz artıq hazırdırsa, telefonunuzu və ya kompüterinizi onu birbaşa burada daxil edə bilərsiniz. Məsələn, video göstərməklə bərabər siz səsi eyni zamanda açaraq videodakı səsi deyil də sizin öz səsinizi burada göstərə bilərsiniz. Səsi birbaşa buradan rekord hissəsindən də yazmaq mümkündür. Gəlin baxaq. Rekord audio əmrini sıxırıq, səsimizə ad veririk. Dəyişirik, tutaq ki, səs yazısı. Səs. Və burada qırmızı düymə görürük. Qırmızı düymənin üzərinə sıxmaqla artıq səs yazımız başlayır. Gördüyünüz kimi səsin belə deyək də, müddəti belə bizi ekranda görünür. Səs yazısını bitmiş hesab etdikdən sonra göy düymənin üzərinə sıxırıq və play işarəsinə qulaq asırıq. Mən indi ekranı paylaşıram, siz həmin səs yazısını eşidin. Çünki mən ekran paylaşanda səs yazısını aktivləşdirməmişdim. Siz həmin səsi eşitməyəcəksiniz. Və səs yazımız artıq bizim slaydımızdaydı bir dəqiqə. Səs yazımızı görək hara düşdü. Hə, buradadır. Baxın. Səs yazımızın üzərindən sıxırıb, üzərindən sıxmaqla səs içində səs yazımız başlayır. Gördüyünüz kimi səsin belə deyək də, müddəti belə bizi ekranda görünür. Səs yazısını bitmiş hesab etdikdən sonra göy düymənin üzərindən. Aydındı mı? Eşidildi səsim orada. Bəli, eşidildi. Bax, biz nə edirik? Gəlin yoxlayaq. Videonun üzərində playback hissəsindən volume-u mute edirik. Videonun səsi çıxmayacaq. İmam baxış rejimində gəlin bərabər yoxlayaq. Gördüyünüz kimi videonun burada səsi yoxdur, düzdür mü? Mən nə edəcəm? Öz səsimi aktivləşdirirəm. Artıq səs videomu açıram. Gördüyünüz kimi səsin, belə deyək də, müddəti belə bizi ekranda... Yəni, özünüz belə, belə deyək də... Əgər vaxtınız azdırsa, belə bir resursu burada bir yerdə yığa bilərsiniz. Amma müəyyən video hazırlama proqramları var ki, məsələn, InShot-un özü olsun, Viva Video olsun. Siz orada videonuzu və videonun üzərinə öz səsinizi əlavə etməklə video resurs hazırlayıb.